Adam var bir cüt səbirlə halı xarab olur. Deyir ki, biri deyir tək bizə düşmür, biri deyir cüt bizə düşmür. Bilmirəm o düşüb düşməmək nədər. Bizə deyir tək səbir düşmür. Bunlar nəsillə bunu yoxlayıblar. İrsidir bunlardakı bu bir adamın asqırmağı buna düşmür. Bütün qanı qaraldı ki, buna bax. O asqıran adamı az qalır öldürsün. Yazıq peşman olur. İndi öz əlində deyil. Ona görə narahat olur. Ona görə ki, Allahın əlində olduğunu hiss eləmir. Bilmir ki, müqəddərat Allahın əlindədir. Allah rəhmət əli ilə idarə eləyir. Deyir, hər bir şeyi bəhanə elə denən inşallah yaxşı olacaq. Bayıra çıxdın, yağış yağır denən inşallah rəhmət yağır. Bu günüm uğurlu olacaq. Nə bilim mən, külək əsir onu denən. Hər bir əlaməti xeyrə yoz, heç bir şeydən mənfi bir yozumla çıxma. Çünki Allahın rəhməti ilə idarə olunur aləm. Hər şeyi bəhanə elə.